Hər kəsə salamlar. Bugünkü mövzumuzda sarımsağın faydaları haqqında olacaq. Bu tərz videoların davamı üçün videonu bəyənməyi unutmayın. Mətbəxtdə uzun zaman qalan sarımsaq adətən cücərmiş olur. Bu zamanda bəzilərimiz min bir dərdin dərmanını zibil qabına atırıq. Ancaq aparılan son araşdırmalarda cücərmiş sarımsaqların daha faydalı olduğu bildirilir. Bu dövrdə sarımsaqlarda daha çox antioksidləşdiricilər olur. Sarımsaq damar tıxanıqlığının qarşısını alır. Nəticədə ürək damar problemlərindən qurtulmuş oluruq. Bir çox qulaq infeksiyalarının o cümlədən bir çox digər xəstəliklərə qarşı ən yaxşı üsuldur. Sarımsaq qocalmağı ləngidir. Lakin cücərmiş sarımsaqların faydası adi sarımsaqdan daha çoxdur. Virusları məhv edir, xərçəngə qarşı səd yaradır. Bu səbəblərə görə də cücərmiş sarımsaqları zibilə atmayın. Yeməklərə əlavə etməkdən çəkinməyin. Rahatlıqla istifadə edin. Bir qabın içinə müəyyən miqdarda su qoyun. Sarımsağı da su əlavə edilmiş qaba əlavə edin. Diqqət edin, su çox az miqdarda sarımsaqların dibillərinə acı dəyəcək şəkildə olsun. Həmin qabı günəş işığı düşən pəncərənin qabağına qoyun. Bir həftə ərzində bitkinin cücərdiyini görəcəksiniz. Onu da deyək ki, ümumilikdə isə bu soğanaqlı bitkidən Şərq təbabətində qədim zamanlardan dərman kimi bir sıra xəstəliklərə qarşı istifadə olub. Məsələn, xroniki mədə bağırsaq xoralarının müalicəsində, zəiflikdə, avtominozda, zob xəstəliklərində və s. Tərkibində fitonosit maddəsinin mövcudluğundan sarımsaq son dərəcə qüvvətli bakterisi təsirə malikdir. Sarımsaqdan alınan allisin maddəsinin çox qüvvətli bakterisi təsiri vardır. Onun 10.000-də bir nisbətini su ilə durlaşdırdıqda belə yenə də bakteriyalara öldürücü təsir göstərir, onların inkişafını dayandırır. Son illərdə aparılan tədqiqatlar nəticəsində sarımsağın tərkibində bir sıra müalicə əhəmiyyətli maddələrin olduğu müəyyən edilib. Bunlardan ən mühimi disulfil adlanan kükürtlü üzvü birləşmələrdir. Sarımsağın tərkibində olan efir yağında kükürt olduğu üçün onun niyi çox kəskindir və yandırıcıdır.